Salam əziz bişlər. Bizim bugünkü dərsimiz ədədin hissəsi və hissəsinə görə ədədin tapılması dərslidir. Biz artıq aşağı siniflərdə ədədin hissəsini bilirik. E, və bir daha da ədədin hissəsi haqqında müəyyən qədər təşərrühlənmə edək. Məsələn, e, elə misalların üzərində izah edim. Misal 1. Uşaqlar, ədədin hissəsini tapanda, məsələn deyir ki, misal 1-də 225-in 5-də 3 hissəsini tap. 225 bölünməlidir 5 yerə 1 2 3 4 5 və 10-un necəsi götürülməlidir? 3-ü götürülməlidir. Yəni 5də 3 hissə o deməkdir ki, 5 yerə böl və 3-nü götür. 225-i 5 yerə böləndə edəcək 22-nin içərisində 5 4 dənə, 25-in içərisində 5 dənə. Deməli hər damağa 45 düşür. 45-in də 3-ünü götürəndə bu o deməkdir ki, 45-i 3-ə vuracaqsan. 45 * 3. 3. Bud eləyəcək 135. Deməli 225-in 5-də 3 hissəsi 135-ə bərabərdir. İndi isə 3-üncüni həmin qayda ilə izah edəyəm, misal deyim 3-üncüsünü. Deməli ədədin hissəsini tapanda həmin ədədi məxrəcə bölüb surətə vururuq. 3-cüdə də deyilir ki, 352-nin 7-də 4 hissəsi. 1-ci ədəd gəlib, sonra hissə gəlib. Deməli, ədədin hissəsi. Ədədin hissəsini tapıram. 352-ni 7 yerə bölməliyəm. 1 2 3 4 5 6 7. 7 yerə bölüb 4-ünü götürməliyəm. Yəni 352-ni bölürsən 7-yə və vurursan 4-ə. 35-in 252 252ni Deməli 252ni 7-yə böləndə edəcək 3 42 burada 4 qalaca. 42-nin də içərisində 6 dənədir. 36-nı da 4-ə vuranda 4 6 24 3 4-ün 12 14. Deməli 352-nin 7-də 4 hissəsini tapanda 7-yə bölüb 4-ə vururam. İndi isə ikinci məsələyə baxaq. Deyir ki, Kamil Lotereya ilə 600 manat puludur. O pulun 5-də 2 hissəsini ailə üzvlərinə, deməli 5-də 2 hissəsini ailə üzvləri üçün hədiyyələr, qalan pulun 9-a 5 hissəsini foto aparat aldı. Deməli uşaqlar 600 manatın 5-də 2 hissəsinə ailəsi üçün hədiyyələr alıbsa 600-ü bölürəm 5-ə, vururam 2-yə. 600-ü 5-ə böləndə edəcək 120, ya vuranda 240. Deməli bu 600 manattan 240-ını artıq xərclədi. Yerdə qaldı 360 manat. Və qalan pulun 9-da 5 hissəsinə fotoaparat aldı. Yəni bu 360-ın 9-a yerə qoyub 5-ni götürəndə 360-ı 9-a böləndə 40, 40-ı da 5-ə vuranda 200 200 manatına fotoaparat alıb pulun qalanını isə anasına verdi. Yəni nə qədəri qalmışdır? 360-dan 200-ünü çıxanda 360-dan 200-ünü çıxanda 160-ı qalmışdı. 160 manatını anasına verdi. Neçə manatını anasına verib 160 manatını. Məsələ 3 də deyilir ki, Gülnar məktəbə qədər 5 .000 kilometr yolun 4/3 hissəsini anası ilə birlikdə avtomobillə, qalan yolun 5/4 hissəsini isə bacısı ilə, daha sonra isə qalan yolu məktəbə qədər tək getdi. Günlar neçə metr yolu tək getdi? Metrdən danışdığına görə, birinci 5 kilometri keçilir metrə. 5000 metrdə. O 5000 metrin 5də 2 hissəsini, daha doğrusu 4/3 hissəsini anası ilə gedib maşınla. 5000-i 4-ə bölürəm. 50-nin içərisində 4, daha doğrusu 5-in içərisində 4 1 dənədir. Yavaş-yavaş böləy, hissəyə-sə başa düşərsiniz. 10-un içərisində 4 2 dənədir. 20-nin içərisində 4 5 dənədir. Deməli bu sıfırı da yazıram bura. Yəni 500-ü 4-ə böləndə 125, 3-ə də vuracağam. Edəcək 0 35. 15 3 2 6 1 7 3 1 3. Deməli 5000 metrin 3750 metrini anası ilə maşınla gedib. Çıxanda da eləyəcək 1250. Deyir qalan yolun 5də 4 hissəsini batsı ilə 1250 metrində 5dən 4-ünü batsı ilə gedib. 12-nin içərisində 5 2 dənədir, 25-in içərisində. 5 dənədir 0. Borusu 4-dür. Yəni 1000 metrini batçınə gedib. Yerdə qalıb 1250-dən də 1000 çıxanda 250 metr yoxdur. Deməli 250 metr yolu piyada getməli oldu. Keçən indi e, hissəsinə görə ədədin tapılması dərsinə Hissəsinə görə ədədi tapanda indi həmin əməllərin əksini yerinə yetiririk. Məsələn, misal 4-ə baxaq. Misal 4. 5/3 hissəsi 5-dən 3 hissəsidir 48-də. Deməli birinci hissə soruşulur ədəd gəlir. Biz hissəsinə görə ədədi tapanda yenə də şəkli çəkirəm. 5-ə bölürəm. 5-dən 3-ü 48-dir. Bəs birini tapanda nə edirəm? 48-i 3-ə bölürəm, birini tapdım 16. Aha, 5-dən nədir? 5-ni tapanda nə edirəm? 16-nı vururam 5-ə. 80. Deməli, hissəsinə görə ədədi tapanda surətə bölürəm, məxrəcə vururam. Deməli, ədədin hissəsini tapanda həmin ədədi məxrəcə bölüb surətinə vururduq. Hissəsinə görə ədədi tapanda isə surətinə bölüb məxrəcinə vururuq. Bu birinci tapşırıq idi. İndi uşaqlar digərli zahiriyim. 6-cı. Deyilir ki, 8-də 3 hissəsi 48. 18-də. Deməli, 18-i bölürəm surətə, vururam məxrəcə. 18 üçə böləndə 6, 6-nı 8-ə vuranda 48. Məsələ 5-ə baxaq. Yelir ki, yeni il qabağı, gecimlərin qiyməti əvvəlcə satış qiymətinin 5/2-si, bir neçə gün sonra isə yeni qiymətinin 1/4-i qədər endirildi. Rafın almaq istədiyi şalvar ucuzlaşmadan sonrakı qiyməti 36 manatdır. Şalvarın ilkin qiymətini hesablayın. Deməli, şalvar indi 36 manatdır. Sonuncu dəfə -də 1/4-i qədər endirimə düşür. Deməli, 4də 1-i qədər endirimə düşən şalvar 36 manatdırsa, artıq e, baxın, bu şalvarın əvvəlki qiymətidir, yəni ikinci endirimdən sonrakı qiymətidir. 4-dən 1-i endirimə düşüb. Yerdə qalıb 4-dən 3-ü. 4-dən 3, 3 36-dır. Onda 36-nı 3-ə böləndə 12 edəcək. Deməli, 4-dən 1-i qədər endirimə düşməmişdən qabaq həmin şalvar 48 manat idi. Axa şalvar ikinci dəfə 48 manata gəlib. Lapəvər isə 5 də 2-si qədər endirimə düşmüşdü. Deməli 5 də 2 qədər endirimə düşən şalvar 48 manatdır. İndi e, ikinci birinci şəkildə. Bu ikinci şəkildə, sonra birinci. Arxadan qarşıya doğru gedirik. 5 yerə bölürəm. İkisini rəngləyirəm. Deməli 5-dən 3-ü 48 manatdır. Bəs 5-dən biri nə qədərdir? 48-i üçə bölürəm 16 manat. Axı 5-də nədir? 16-nı da 5-ə vururam, 80 manat. Deməli şalvar əvvəl 80 manat idi. Endirimə düşəndən sonra 48 manat oldu. Bir dəfə də endirimə düşdü, 36 manat oldu. Məsələ 6-da deyilir ki, A ədədi B ədədinin 6/5-i qədərdir. Yəni B ədədini B ədədini 6-ya bölüb 5-ə vuranda A ədədini bilirəm. Daha sonra isə deyir, C ədədi isə B ədədinin 3-də 2-si kədərdir. Yəni B ədədini 3-ə bölüb 2-yə vuranda isə C ədədini verir. Yəni nə deyirsəm, mən onu yazıram. B ədədinin 3-də 2-si C-dir. Deyir, C ədədi 48-dir. Deməli mən buradan tapmalıyam ki, uşaqlar, nəyi 3-ə bölüb 2-yə vuranda 48 edər? b bərabərdir tərs əməl edəcəm. Bu 48dirsə, 48-i böləcəm 2-yə, vuracam 3-ə. Eləyəcək 48-i 2-yə böləndə 24, 24-ü də 3-ə vuranda 72. Deməli b ədədi 72-dir. A ədədini tapanda isə axı burada b-ni mən tapdım 72. 72-ni 6-ya bölüb 5-ə vuracam. 72-ni 6-ya böləndə 12, 5-ə də vuranda 60. Deməli A ədədi oldu 60, C ədədi 48, B ədədi isə 72-yə bərabərdir. Deməli bizdən A və A və B-ni istəyir. Cavab 60 və 72-dir. Deməli dərsimiz bu qədər digər tapşırıqların həllini siz özünüz yazarsınız. Diqqətinizə görə çox sağ olun.